Toppuş bacının analizinin cavabı Avropa Birliyi çıxdı, həkimlərin son sözü. Əməkdar aktris Tünzalə Əliyevanın bir müddət öncə verdiyi molekulyar qan analizlərinin cavabı məlum olub. Amma az xəbər verir ki, bu barədə lent aza Toppuş bacının özü açıqlama verib. Aktrisa bildirib ki, vəziyyəti yaxşı deyil. Molekulyar qan analizinin cavabı yaxşı deyil. Ona görə də sabahdan xəstəxanada kimya terapiyə olunacam. Həftədə bir dəfə kimya qəbul edəcəm. Bir müddət sonra həkimlər yenidən mənə büt edəcəklər. Daxildə olan şişlərdə balacalaşma olacaqsa, müsbətə doğru irəlləyiş sayılacaq. Şişlər balacalaşmazsa, həkimlər başqa üsullara əl atacaqlarını dedilər. Hələ ki, bunları edəcəyik. Milli Onkologiya Mərkəzinin həkimlərinə inamım böyükdür. İnşallah məni bu beladan xilas edəcəklər. Ukraynaya məxsus 2 döyüş helikopteri Rusiya Federasiyasının hava məkanına daxil olaraq Bryansk vilayətində yaşayış evlərinə azı 6 zərbə endirib. Novoevremya.com xəbər verir ki, bu barədə Rusiya İstintaq Komitəsinin yaydığı məlumatda bildirilib. Rusiya Federasiyasının İstintaq Komitəsi Bryansk vilayətində yaşayış məntəqəsinin atəşə tutulması faktı ilə bağlı cinayət açıldığını bəyan edib. Onlar aşağı hündürlükdə hərəkət edərək bilərəkdən Bryansk vilayətinin Klimovo qəsəbəsində yaşayış evlərinə azı 6 hal zərbəsi endiriblər. İstintaq komitəsinin Telegram kanalında məlumat verilib.